Erməni təxribatları davam etməkdədir. Ötən gün Kəlbəcər rayonunun Susuzluq kəndində minaya düşən media işçilərindən sonra cəmiyyətdə haqlı suallar yaranmaqdadır. Bu təxribatların arxasında nə kimi planlar dayanır? Kapitulyasiya aktını imzaladığı iddia edilən Ermənistan nə vaxta kimi bu kimi əməllərini davam etdirəcək? Azərbaycan ərazilərinə yerləşmiş Rusiya sülh məramlı qüvvələri qəribə bir sükutla baş verən təxribatlara adicə reaksiya belə vermir. Bir müddət öncə Rusiyanın ATƏT-də olan daimi nümayəndəsi Azərbaycan-Ermənistan sərhəddi boyunca müşahidəçilərin yerləşdirilməsi fikrini səsləndirmişdi. Elə bu fikir son günlər artan gərginliyin fonunda baş verən təxribatlarda elə Rusiyanın da maraqlı ola biləcəyi ehtimalını artırır. Bu məsələ ətrafında təhlükəsizlik üzrə ekspert Ərəstun Oruclu kanalımızın suallarını cavablandırıb. O, Rusiya nümayəndəsinin dediyi fikirlərin kifayət qədər ciddi qəbul olunması gərəkdiyini vurğulayıb. Təxribatlar erməni diversiya qruplarının Qarabağın azad olunmuş ərazilərinə, hətta Cəbrayıl-Şuşa istiqamətində belə daxil olmaq istəkləri əlbəttə ki, sülh məramlı adlanan həmin Rusiya qüvvələrinin təsir dairəsini genişləndirməyə xidmət edir. Yəni, bir növ Azərbaycan ordusunun nəzarət etdiyi ərazilərdə sabitliyin olmadığı təsəvvürünü yaratmaq və bunun qarşısını almaq üçün, yəni diversiyaların, qarşıdurmaların qarşısını almaq üçün Rusiya sülh məramlıları adlanan həmin hərbi birləşmənin yeni-yeni demək postlarının yaradılması. Bu isə tədricən Azərbaycanın işğaldan azad etdiyi ərazilərə yenidən, amma bu dəfə artıq Rusiyanın sahiblənməsi planıdır. Mən düşünürəm ki, bu qəti şəkildə yol verilməzdir. Qaldı sərhəd məsələlərinə, ATƏT-in Minsk qrupu məşğul olsun bu məsələ ilə, bunun hüquqi tərəfindən, bunun demarkasiya tərəfindən, bunun üçün müşahidəçilər yerməyə ehtiyac yoxdur. Varsa yerləşdirsinlər Ermənistan tərəfindən və mən düşünürəm ki, müşahidəçilər məsələsinə Rusiyanın toxunması, bu artıq Rusiyanın sərhədləri nəzarətə götürəcəkdir və bu onun həmin 2020-nin Qarabağ müharibəsində qarşısına qoyduğu əsas hədəflərdən biridir. Kommunikasiyaları nəzarətə götürmək, sülh məramlılar ad altında qoşun yerləşdirmək və sərhədləri nəzarətə götürmək. Mən düşünürəm ki, bu Azərbaycan üçün heç bir halda məqbul ola bilməz. Rusiya-Ermənistan arasında sərhədlərin birgə qorunması haqqında müqavilə var və Rusiya bunu məmnuniyyətlə Ermənistan tərəfdən edə bilər. Azərbaycan tərəfdən Rusiya ordusunun, Rusiya hərbi kontingentinin sayının artırılmasına heç bir ehtiyac yoxdur. İkinci Qarabağ müharibəsinin yekununda onsuz da ərazilərimizdə yerləşməsi narazılıqla qarşılanan Rusiya qüvvələrinin bu gün sərhəd boyunca yerləşmək və sayını artırmaq istəyi isə əlbəttə cəmiyyətdə də müəyyən hərəkətliyə gətirib çıxaracaqdır. Cəmiyyətin reaksiyasının necə ola biləcəyinə münasibət bildirən ekspert vəziyyətin gərgin olmasına baxmayaraq cəmiyyətin eyforiyada olmasını bildirib. Qaldı cəmiyyətin bu məsələyə reaksiyasına açıq danışmalıyıq. Azərbaycan cəmiyyəti proseslərin müzakirəsindən kənarda qalıbdır. Bugün biz müzakirələrdə daha çox emosional notlar görürük. Azərbaycan ərazilərinə təhdid var. Azərbaycanın işğaldan azad etdiyi ərazilər belə hələ təhlükəsizlik baxımından təmin olunmuyub. Qeyd etdiyim kimi məqsədli təxribatlar törədilir. O cümlədən jurnalistlərin miniyə salınaraq qətlə yetirilməsi həmin təxribatlardan biridir və hədəfdə olan bölgələrdən biri də Kəlbəcərdir. Mən bunu əvvəlcədən də demişəm. Şuşa, Hadrut, Kəlbəcər. Ona görə ki, Kəlbəcər, demək, Ağdərə Kəlbəcər vasitəsilə Tərtərə çıxışdır. Tərtər isə artıq Gəncə qapısı deyilən həmin məlum dəhlizi nəzarətə götürmək cəhdidir. Əlbəttə ki, bu Ermənistan edə biləcəyi iş deyil, bu Rusiyanın planıdır. Digər tərəfdən isə Şuşa-Hadrut istiqamətindən Cəbrayıla nəzarəti ələ götürərək İrana keçən kommunikasiyalara və ilk növbədə də Xudafərin kommunikasiyalarına nəzarət etmək. Azərbaycan cəmiyyəti bu məsələdə kifayət qədər fəal iştirak etməlidir. Təəssüf ki, bu iştirak yoxdur bugün. Cəmiyyət bəlkə də məqsədli şəkildə proseslərdən kənarda qoyulub. Amma bu ölkənin müqəddəratıdır, ölkənin taleyidir və buna heç kəs bir yana qalmamalıdır.
Rusiya sülh məramlılarının Qarabağın dağlıq hissəsində fəaliyyəti maksimal dərəcədə məhdudlaşdırılmalıdır. Və sülh məramlı statusuna baxmayaraq ki, onların statusu yoxdur, uyğun şəkildə həyata keçirilməsi Rusiyadan tələb olunmalıdır. Onun genişlənməsinə heç bir halda imkan vermək olmaz və burada da cəmiyyətin təsiri, cəmiyyətin rolu aparıcı olmalıdır. Cəmiyyət istəmirsə, bu artıq Rusiya sülh məramlılarının fəaliyyətini məhdudlaşdırmaq üçün hakimiyyətin əlində çox ciddi bir argument ola bilər.